Bakı İdman Sarayında martın 14-dən 22-sinə dək Birləşmiş Ərəb Əmirliklərində keçiriləcək ümumdünya xüsusi yay oyunlarına yola düşən atletlərlə görüş keçirildi. Abu Dhabi oyunlarında 56 idmançı 10 idman növündə ölkəmizin şərəfini qoruyacaq. Gənclər və İdman Naziri Azad Rəhimov əqli və fiziki imkanları məhdud olan insanların idmanla məşğul olmalarının cəmiyyət üçün vacib olduğunu bildirdi. Bizim üçün bu oyunlar, bu iştirak çox vacibdir. Biz istəyirdik ki, cəmiyyət, bütün azərbaycanlılar bilsinlər ki, həm də bu təbəqə, bu insanlar, bu gənclər də bizim ölkəmizin vətəndaşlarıdır və onlar bu cəmiyyətin üzvləridir. Və onları da bütün Azərbaycanda gedən proseslərə, işlərə qatılmağın çox vacibdir. Və bu kimi proqramlar, bu kimi layihələr əlbəttə ki, ölkə başçımızın həm idmanın genişləndirilməsinə, idmanın cəmiyyətdə nüfuzunun artırılmasına, eyni zamanda inklüziv cəmiyyətin qurulmasına dair siyasətinin başlıca hədəflərindən biridir və inklüziv cəmiyyət də onun göstəricisidir ki, bizim olimpiyacılarımızla yanaşı, həm paralimpiyacılarımız, həm xüsusi olimpiyacılarımız inkişaf edirlər, onlar öz asudə vaxtlarını idmana həsr edirlər və əlbəttə ki, ölkəmizin bayrağımızı müxtəlif turnirlərdə yuxarı qaldırmaqla ölkəmizə böyük şərəf gətirirlər.